Zakir Bey, regionun 5 ölkəsinin iclasında əsas nələr müzakirə olundu, hansı müşahidələr var, sizdən eşidək. Bəli, bir daha vaxtınız xeyir olsun. Dedim ki, Moskvada Azərbaycan, Rusiya, Türkiyə, Ermənistan və İran xarici işlər nazirlərinin müavinlərinin iştirakı ilə 3+3 regional platformasının ilk iclası artıq başa çatıbdır. Rusiya Xarici İşlər Nazirliyinin yaydığı məlumatda qeyd olunur ki, görüşdə əsasən çoxşaxəli regional əməkdaşlığın inkişaf perspektivləri müzakirə edilir. Həmçinin 3+3 formatının işinin onun bütün iştirakçılarını maraqlandıran praktiki məsələləri yönətmək razılaşdırılıb. Burada söhbət etimadın artırılması, ticarət, iqtisadi, nəqliyyat, mədəni və humanitar sahələrdə qarşılıqlı fəaliyyət, ümumi çağırış və təhdidlərə qarşı mübarizə tədbirləri daxildir. Bundan başqa bildirim ki, görüşdə aidiyyatı nazirlik və idarələrin mümkün iştirakı ilə gələcək addımlar və gələcək üçün iş planları müzakirə edilibdir. Məlumat üçün onda qeyd edim ki, Azərbaycan, Ermənistan, Gürcüstan, Rusiya, Türkiyə və İranın daxil olduğu 6 ölkədən ibarət əməkdaşlıq platformasının yaradılması ideyası sözsüz ki, Azərbaycan və Türkiyə prezidentləri İlham Əliyev və Rəcəb Tayyip Erdoğana aiddir və onlar irəli sürmüşdü bu ideyanı. Danışıqların 3+3 formatında keçirilməsi təklif olunurdu, amma Gürcüstan bugün Moskvada baş tutan toplantıdan artıq bildiyiniz kimi imtina etmişdi və bugün Moskvada Azərbaycan, Türkiyə, İran, Ermənistan və Rusiyanın iştirakı ilə 3+2 formatında regional platformanın ilk toplantısı keçirildi. İclas 5 ölkənin Xarici İşlər Nazirlərinin müavinləri qatılmışdı iclasa və toplantıda Azərbaycanın Xarici İşlər Nazirinin müavini Xələf Xələfov, Türkiyənin Xarici İşlər Nazirinin müavini Sədat Önal, Rusiyanı isə Rusiyanın Xarici İşlər Nazirinin müavini Andrey Rudenko təmsil edirdi. Və ümumiyyətlə bildirim ki, görüş media üçün həm qapalı keçirildi və hətta qeyd edim ki, görüşün nə zaman və harada keçirilməsi də tam dəqiq deyildi. Sonda məlum oldu ki, görüş təxminən Bakı vaxtı ilə 16:00 radələrində başlamışdı və görüş Rusiya Xarici İşlər Nazirliyinin qəbullar evində başlamışdı. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir. Təşəkkür edirik. Çox sağ olun. Ətraflı şəkildə məlumatları bizlə bölüşdü.